Azərbaycanda istənilən bir mühitdə mən dropshippinglə məşğul oluram desəniz, sizə atacaqları baxışı təxmin edə bilirəm. Bu da fırıldaqdır. Bəs bu niyə belə oldu? Niyə dünyada bu qədər məşhur iş növlərindən, məşhur biznes modellərindən biri olan dropshipping bu qədər xeyt yığdı, bu qədər tənqidə məruz qaldı, bu qədər söyüş qazandı? Gəlin aydınlaşdıraq. Birinci növbədə dropshipping pis deyil. Pis eləyən onu Azərbaycanda saxta şəkildə satan kurslardır. Yəni bu işi fırıldağa çevirən insanlardır. Bu gün mən sizə bu işin pərdə arxasını, arxada gedən, arxa fonda gedən prosesləri birəbir şəkildə düpbədüz izah eləyəcəm. Gəlin keçək birinci yalana. Daha doğrusu, birinci fırıldağa. Bir aya milyonçu olacaqsan. Deyək ki, Instagramda, TikTokda görmüsünüz. Altlarında belə rentkardan ucuz qiymətə götürdükləri C-Class, Lamborghini, Porsche falan. Sonra da əllərində bir qəhvə fincanı və arxasında Dubai mənzərəsi deyirlər ki, gündə cəmi 2 saat çalışmaqla $10.000 qazana bilərsən. Sən ayda $10.000 qazanmaq istəyirsən, elə isə mənim kursumu satın al. Dostlar, mən sizə gerçək reallığı deyərəm ki, bu insanların dropshippingdə ümumiyyətlə bu iş modelinə eticarətdən pul qazanmırlar. Bunların əsas qazancları sizə satdığı kurslardandır. Yəni onların ümumiyyətlə qazancı dropshippingdən deyil. İnandırım ki, ayda 10.000, $50.000 qazanan birisi TikTokda rəqs edərək 50 manat öz kursunu satmağa çalışmaz. Yəni bu çox paradoks bir vəziyyətdir. Yəni bunların heç biri bir-birinə uyğun gəlmir. Gələk ikinci əsas yalana. Saxta Shopify rəqəmləri. Bu nədir? Kompüterdə F12 düyməsini basmağına asanlıqla Inspect Element deyilən bir hissə var. Orada $5 1 milyona 5 saniyə çevirə bilərsən. Amma bu səhifə, yəni sadəcə görsel olaraq orada qalır, şəkil olaraq qalır. Sən refresh eləsən, F5-ə bassan və yaxud da kompüterdə olan, Chrome-da olan düyməyə basıb refresh eləsən, avtomatik olaraq əvvəlki vəziyyətinə qayıdacaq. Yəni kursların sizə canlı olaraq göstərdiyi ola bilər və yaxud da kursların sizə real praktiki nümunə və yaxud da bizim qazanclarımız, bizim nəticələrimiz bunlardır, bizə güvən, bizim kursumuzu al adı ilə göstərdikləri rəqəmlərin hamısı saxtadır. Və yaxud da bir tərəfdən də bunlar taslak oluşdurulan, yəni draft olaraq orada bizim dildə necə deyilir bilmirəm, məhsullar, sifarişlər ola bilər. Bunlar da hamısı yalandır. Bunlar hamısı orada Shopify hissəsində taslakda göstərilir. Yəni sadəcə sizə saxta rəqəmlər göstərərək sizi öz kurslarına çəkirlər və burada belə bir reklam növü var. Ayda $10.000 qazanmaq istəyirsənmi? Boş bir şeydir yəni bu. Yəni belə bir şey yoxdur. Bunların hamısının məqsədi sizə kursunu satmaqdır. Hansı ki 50 manata, 100 manata, yəni içərisində də bir dolu məlumat yoxdur və bizim gənclərin çoxusu buna aldanırlar. Gedirlər 1000 manat, 1500 manat, 500 manat və yaxud da hər hansı bir məbləğ ola bilər. Bu kursa ayrılırlar. Bu işi öyrənəcəkləri düşüncəsi ilə gedirlər və heç nə öyrənmirlər. Çünki kursların hamısı boş məlumatlar, sudur. Yəni Afrikanın suyuna təmin eləmək olar o məlumatlarla. Hə, bir şey də qeyd edeyim. Burada gənclərimiz bu qədər pulu verirlər və onlara açıqlamadıkları bir şey var burada. Ödəniş sistemləri. Azərbaycanda rəsmi olaraq ödəniş sistemlərini qoşmaq mümkün deyil. Azərbaycan ünvanından. Yəni Stripe ola bilər, PayPal ola bilər və yaxud da Shopify Payments ola bilər. Yəni hətta elə insanlar var ki, Azərbaycanda, yəni mən qarşılaşmışam, Shopify Payments-i qoşmaq üçün, yəni tələbədən 100-150 manat alırlar əlavə olaraq. Yəni mən bunu qoşacağam, eləyəcəm, amma əslində yəni bu mümkündür. Və onlar bir qaranlıq tərəfi də var ki, mövzunun sizə açıqlamırlar ki, sən ödəniş sistemini qoşmaq üçün mütləq şəkildə Amerikada və yaxud da İngiltərədə hesab açmalısan, bank hesabı açmalısan və yaxud da şirkət açmalısan, hansı ki burada minimum 300-500 manat edir. Bunu demirlər. Niyə? Desələr avtomatik olaraq marketinqi öləcək. Desələr avtomatik olaraq kursuna gələnlərin sayı azalacaq. Və onların marketinqi öləndən sonra qazandıqları yer də yalnız ora olduğu üçün avtomatik olaraq başlayacaqlar küçədə dilənməyə. Yəni burada heç bir real qazancdan söhbət gedə bilməz. Yaxşı. Bəs oradan suallar eşidirəm, belə mənim 6-cı hissəmdə ki, oradan siz suallar verirsiniz. Neyniyək? Füzuli. Neyniyək? Sizi inandırım ki, uşaqlar, YouTube-da yetəri qədər və yaxud da indiki dövrdə süni intellekt də çox mükəmməl şəkildə inkişaf edib. Yəni süni intellekt vasitəsilə də YouTube-da olan ödənişsiz videolar vasitəsilə də siz bu işi öyrənə bilərsiniz. Yəni siz saatlarınızı xərcləməlisiniz. Orada gedib ilk öncə məsələn
gedib Amerikada və yaxud da İngiltərədə şirkət necə qurulur, ödəniş sistemləri necə aktivləşir, bunu öyrənsəniz, daha sonra mükəmməl şəkildə montaj bacarıqlarınız olmalıdır. Hansı ki, müasir dövrdə həqiqətən rəqabət güclənir və sizin montaj bacarıqlarınız, sizin marketinq tərəfiniz burada mükəmməl olmalıdır ki, rəqiblərinizi geri çəkəsiniz. Fırıldaq tərəflərini öyrəndik. Bildik ki, dropshippingin bu tip fırıldaq tərəfləri var. Bəs yaxşı. Əsl dropshipping nədir? Dropshipping ambarsız e-ticarət modelidir. Hansı ki, siz fiziki şəkildə məhsulu almırsınız, fiziki şəkildə məhsulu alıb ambarda yerləşdirmirsiniz. Siz sadəcə vitrin hissəsini, yəni Shopify saytını mükəmməl şəkildə qurursunuz və marketinqdən, yəni Facebook reklamlarından istifadə edərək, meta reklamlarından istifadə edərək trafik çəkirsiniz, məhsulun satışını həyata keçirirsiniz. Sifariş gəldikdə isə həmin sizə gələn puldan bir qismini ayırıb Amerikadakı və yaxud da ki, Çindəki tədarükçüdən məhsulu alıb birbaşa müştəriyə göndərirsiniz və o arada qalan fərqdən isə qazanc əldə edirsiniz. Sadə şəkildə dropshipping budur. Burada bir nüans da var ki, hansı ki, heç kim qeyd eləmir. Reklam xərcləri, reklam büdcəsi. Yəni bu çox önəmlidir. Reklam büdcəsi nədir? Reklam büdcəsi burada böyük rol oynayır, çünki marketinq tərəfinin əsasını təşkil edir və sizə bu işə girərkən minimum şəkildə 1000-1500 dollar reklam büdcəsi tələb olunur. Hansı ki, siz məhsulunuzu tutaq ki, yəni siz mükəmməl şəkildə vitrin yığmısınız. Shopify saytınız 10-da 10-luq bombastik bir dənə Shopify saytınız var. Məhsulunuz winner məhsuldur, yəni uğurlu bir məhsuldur. Amma yəni heç kim görmür onu. Görməsi üçün marketinq lazımdır, marketinq, reklam tərəfi lazımdır və bu isə xərc tələb eləyir. Bunu bilirəm, sizə daha doğrusu Azərbaycandakı heç bir kurslar demir. Amma ki, çox vacib bir hissədir. Yəni bunların hamısını siz özünüzdə reallaşdırdıqdan sonra, özünüz öyrəndikdən sonra tam şəkildə bu işə girə bilərsiniz. Yəni bu iş fırıldaq deyil. Sizə tam əminliklə deyə bilərəm. Yəni bu işdən dünyada milyonlar qazanan, milyoner olan insanlar da var. Ona görə də gedin bu bacarıqları öyrənin. Daha sonra işə başlayarsınız. Əgər video sənə maraqlı oldusa, bəyəni ata bilərsən, şərh yaza bilərsən və abunə ola bilərsən. Növbəti videoda görüşənədək.